Bismillah, əssəlamu aleykum və rahmətullah. Quran və namazı anlamağın asan yolu 3 dəqiqədə. Dərs 25b. Bugünkü 3 dəqiqəlik dərsimizdə nasara və xaləqa feillərinin mədi, yəni bitmiş formalarını öyrənəcəyik. Və bu dərsin sonunda biz Quranda təxminən 28400 dəfə təkrarlanan 105 sözü öyrənmiş olacağıq. Gəlin ilk öncə nasara feilinin bitmiş formasını öyrənək. Nasara o kömək etdi deməkdir. İndi bu sözü tipiyaydan istifadə edərək tərcümə edək. Nəsara o kömək etdi. Nəsaru onlar kömək etdi. Nəsarta sən kömək etdin. Nəsartu mən kömək etdim. Nəsartum siz kömək etdiniz. Nəsarnə biz kömək etdik. Çox gözəl. İndi isə bu sözü ərəbcə səsləndirək. Nəsara nəsaru. Nəsara nəsaru. Nəsarta nəsartu. Nəsarta nəsartu. Nəsartum, nəsarnə. Nəsartum, nəsarnə. Bir daha təkrarlayaq. Nəsara, nəsaru. Nəsarta, nəsartu. Nəsartum, nəsarnə. Çox gözəl. İndi isə bu sözləri danışıq ərəbcəsində praktik edək. Suallara bəli şəklində cavab verək. Həl nəsara, nəam nəsara. Həl nəsaru, nəam nəsaru. Həl nəsarta, nəam nəsartu. Həl nəsartum, Nəam, nəsarnə. İndi isə gəlin cümlələrimizə tamamlıq da əlavə edək. Beləliklə, sualımız bu formada olacaq. Həl nəsara zeydən? Nəam, nəsara zeydən. O zeydə kömək etdi mi? Bəli, o zeydə kömək etdi. Həl nəsaru zeydən? Nəam, nəsaru zeydən. Bəli, onlar zeydə kömək etdilər. Həl nəsarta zeydən? Nəam, nəsartu zeydən. Sən zeydə kömək etdin mi? Bəli, mən zeydə kömək etdim. Həl nəsartum zeydən? Nəam, nəsarnə zeydən. Çox gözəl. İndi isə xaləqa feilimizə keçək. Xaləqa o yaratdı deməkdir. Tipiyay vasitəsilə sözü tərcümə edək. Xaləqa o yaratdı. Xaləqu onlar yaratdı. Xaləqtə sən yaratdın. Xaləqtu mən yaratdım. Xaləqtum siz yaratdınız. Xaləqnə biz yaratdıq. İndi isə ərəbcə təkrarlayaq. Xaləqa xaləqu. Xalaqa, xalaqu. Xalaqta, xalaqtu. Xalaqta, xalaqtu. Xalaqtum, xalaqna. Xalaqtum, xalaqna. Bu dünyada Allah Teala'dan başqa heç bir yaradıcı olmadığına görə suallara xeyir şəklində cavab verərək praktika edək. Və bunun üçün mə inkar sözünü istifadə edəcəyik. Həl xalaqa dedikdə siz mə xalaqa deyəcəksiniz. O yaratdı mı? Xeyr, o yaratmadı. Həl xaləqa, mə xaləqa. Həl xaləqu, mə xaləqu. Həl xaləqtə, mə xaləqtu. Həl xaləqtum, mə xaləqnə. Beləliklə, siz bitmiş formanın inkarını verdikdə, mə sözündən istifadə edəcəksiniz. Yəni, mə di forması mə ilə inkar edilir. Mə xaləqa, o yaratmadı. Bu dərslik də bu qədər. Növbəti dərsdə görüşənə dək. Vəssəlamu aleykum.